Bismillahirrahmanirrahim ve bihinnastein ve huve hayrun nasirin ve muin. Allah bütün vətənimizin torpaqlarımızın azadlığı uğrunda canlarından keçmiş şəhidlərimizə rəhmet eləsin. Allah onların ali məqamını daha da uca qərar versin. Allahdan şəhid valideynlərinə, şəhid ataları, şəhid anaları bacı və qardaşlarına səbir diləyirəm. Allahdan qazlarımıza şəfa diləyirəm. Bu günləri əziz şəhidimiz Samir balamızın ad günüdür. Dünyanı öz gəlişi ilə nurlandıran bir günüdür. Zaten şəhidlərimizin bir doğum günləri olur. Onların ölüm günləri olmur. Yecana bəşər içində şəhidlər də ki, onların bir dünyaya gələn günləri var. Bir dünyanı nurlandırdıqları günləri var. Onların zaten ölüm günləri yoxdur. Çünki bunu Quran bizə öyrədir. Allah bizə buyurur. Quran-ı Kərim Şəhidlərimizin barəsində buyurur: Vəla təsəbən nəlləzîn qutildû fî səbîlillâh amwâtə. Bu ayə harda nazil oldu? Ühüd müharibəsi zamanı idi. İslam şəhidlər vermişdi, müsəlmanlar şəhidlər vermişdi. Şəhidlər Allah Mütəalənin məqamına yetişdikdə Allah onlardan sual edir. Mənim əziz şəhidlərim, məndən nə istəyirsiniz? Məndən istəyiniz nədir? Deyirlər Allah bizi bir də dünyaya qaytar. Qayıtıb bir də şəhadəti dadmaq istəyirik. Əziz şəhid anaları, əziz şəhid ataları. Yəqin ki hamımız düşünmüşük o anda Əziz balalarımıza dəyən güllə, dəyən qəlbə onları incittimi, onları sızladımı? Mən oxuyurdum. Peyğəmbərimizin hədisini sizə deyirəm. Həzrət Əliyəleyhissalam bu hədisi danışır. Peyğəmbərdən bir nəfər soruşdu deyir Həzrət Əmir Əliyəllamdan. Dedi ki: "Ya Əli, şəhidlərin məqamı, mücahidlərin məqamı, döyüşdə iştirak edənlərin məqamı barəsində bizə danışın." Hazret Əmir Əli (ə) burdu ki, döyüşlərin birinə gedəndə mən peyğəmbərin dəvəsinin təkində idim. Mən bu sualı peyğəmbərdən soruşdum, peyğəmbər mənə danışdı. Dedi onlar ki, niyyət edirlər gedib vətənin torpaqlarını qoruyalar, müdafiə eləyələr. Özlərini sipər eləyələr, özlərini qeyrət səfəri eləyələr bu millətin, bu xalqın qarşısında. Allah Mütəal onların özlərinin bütün günahlarını silər. O çı gələllər evdə ata-anaları ilə görüşəllər ayrılmaqcın. Yəqin o səhnə hamınızın yadındadır. Deyir həmin vaxt ki evlərindən görüşüb ayrılırlar, Allah onların bütün ata-anasının, ailə üzvlərinin günahlarını bağışlayar. Onlar çı döyüş meydanına girər Mələklər öz qanadlarını onların üzərinə açıb onlar üçün rəhmət duaları edirlər. Dir o ki, zərbə onlara dəyər. O güllək ki dəyər, o qəlbəki dəyər, dir sanki isti qızmar günəşin altında. Susuzluqdan yanan bir insan sərin bir su içdigi vaxt hansı ləzzəti duyar? Dir onlar həmin anda o ləzzəti duyanlar. Yəni onlar o ağrı hiss etməyənlər ki, heç ondan ləzzət alarlar. Ona görə deyirlər, ilahi bizi bir də dünyaya qaytar. Biz bir də şəhadətin şərbətini içmək istəyirik. Allah Mütəaladan nida gələr ki, mənim şəhidlərim, ilahi dəyişməz sünnətlər var, qaydalar var. Dünyaya bir də qayıdış yoxdur. Deyərlər İlahi və Rəbbi, onda bizim ata-analarımıza, ailə üzvlərimizə, bizim yaşadığımız cəmiyyətə bizim sözümüzü yetir, bizim sözümüzü çatdır. Qoy onlar toxdaq olsunlar, bizim baramızda ağlamasınlar. Allah peyğəmbərini aya göndərir. Peyğəmbər insanlara çatdır vəlatəhsəbənəlləzīnə butulū fī sabīlillāh. Onları Allah yolunda canlarından keçmişləri ölü zənn etməyin. Allah bəs nədir? Ağı biz gördük onların ruhu bədənindən çıxdı. Biz onları dəfn elədik. Buyurur bel ehya onu. Onlar diridilər. Ardınca Allah Mütəal buyurur: "İndə rəbbihim yurzaqun." Ayənin əzəməti burasındadır. Onlar deyir "İndə rəbbihim." Allahın yanındadılar. Quran demir onlar cənnətdədilər. Yəni cənnət ki, bizi üçün arzu olunan bir məqamdır, əl çatmaz bir məqamdır. Allah buyurur: "Şəhiddərimizin məqamı o qədər uzadı ki, onların məqamı üçün cənnət çox aşağı bir şeydir. Onlar Allahın yanındadılar." Biz dərk eləyə bilmirik. Başqa bir ayədə buyurur onun barəsində: "Siz bunları dərk eləyə bilmərsiz." Bu hansı bir məqamdır? Onlar Allahın yanındadılar, onlar peyğəmbər yanındadılar şəhid anaları şəhid ataları o ki biz cəvan balaları ki əldən vermişik və narahatıq bəzən deyirəm axı ana onu indi nə vaziş eləyəydi hədislər buyurur ki şəhidlər anası xanım Fatime Zəhra salamullah əleyhiha onlara analıq edir peyğəmbər qızı onlara analıq edir peyğəmbərin qızı Peyğəmbərin azizə bu günləri şahadat günlərini yaşadığımız Xanım Fatimə onlara qayğı göstərir. Onlara analıq edir. Onlara nəvaziş göstərir, onlara xidmət eləyir. Və buyururlar ayənin ardınca onlar şaddılar və özlərindən geridə qalmışdarsın nigarandılar. Onlar hər gün ruhları azaddı bizi gəlib görürlər. Bizi qəmgin görəndə, bizi ağlar görəndə onlar narahat olurlar. Və sanki səsləri bizə yetsəydi və ayə də bunu bizə çatdırır. Onların sözün bizə çatdırır. Dir bizə görə narahat olmur. Niyə? Çünki Allah bir dəyər verib. Şəhidlərimizə Hər birimiz dəyər veririk, xalq dəyər verir, millət dəyər verir, dövlət dəyər verir. Əziz şəhidlərimizin dəfin mərasimlərində bayaq da deyildi. Hamımız şahid olduq, küçə-küçə keçirdik, bütün evlərin qapılarında analar, bacılar dururdu, sanki öz evladını yola salan kimi ağlıyırdılar. Hətta tanımırdılar, bilmirdilər kimdir şəhid olan. Amma göz yaşı tökdülər. Bu şəhidin məqamıdır, bu şəhidə xalqımız tərəfindən verilən dəyərdir. Düzdür, də ağrılıdır, düzdür, çətindir. Mən çox az, çox kiçik də olsa, sizin dərdinizə az da olsa şərikəm. Çünki mən də 22 yaşında bir qardaşımı itirmişəm. Amma o bizim evin itkisidir. Elə evimiz qədər təsirlə olub. Ailəmiz qədər təsirlə olub. Amma şəhid balalarımız bütün evlər o gün gözyaşı tökürdülər. Bütün günü evlərimizə gəldikdə evlərimizdə gözyaşlarını görürdük. Bilmirdilər şəhid olan kimdi, amma onun üçün ağlıyırdılar. Ona hər kəs yanırdı. Niyə Allah bu qədər dəyər verdi? Bu qədər insanlara sevdirib onları Səbəbi budur. Qurani-Kərim buyurur: "Sevdiyiniz ən dəyərli şeylərdən Allah yolunda keçməsənsiz, ali məqamlara yetişə bilmərsunuz." Şəhidlərimizin bizlərdən fərqi budur. Ən dəyərli şey candır, ən dəyərli şey həyatdır və onlar ən gənc yaşlarında idilər. Bizdən daha çox həyat eşikləri var idi, bizdən daha çox arzuları var idi, bizdən daha çox planları var idi. Bəziləri ailəlidir, evladları var, evladları üçün planlar həyatında qurmuşdu. Bəziləri nişanlı idi, öz həyatı üçün bir arzuları var idi. Bəziləri subay idi, özünə görə bir arzuları var idi. Bunlara rəğmən bütün arzularından keçdilər bütün həyatlarından keçdilər ki vətən xalq millət yaşasın adına açıq yaşasın üzü ağ yaşasın hər bir şeyindən keçə bilən şəhidə Allah bu qədər dəyər verir bu qədər məqam verir bu qədər əziz tutur və nəinki onların özlərini onların valideynlərini onların ailə üzvlərini qiyamətin günündə Allah xüsusi ehtiramla qəbul edəcək. Şəhidlər peyğəmbərlərlə, sitdiqlərlə bir zəncirdə duracaq ki, bu heç kimə nail ola bilməyəcək bir məqamdır. Bu qədər əziz bir məqamdır, bu qədər uca bir zirvədir. Bu günlər olar şəhidlər sərveri Hz. Əhmədə Ali salamla. Onun cəddi peyğəmbərnən bir zəncirdə durublar, bir qonşudurlar, bir məcanda əyləşirlər, onlarla görüşürlər, onlarla danışırlar. Bu onların məqamıdır, bu onların əzəmətidir, bu onların zirvəsidir. Təbii ki, ayrılıqda bir nisbətil var. Təbii ki, ayrılıqları bizi yandırır. Bizə çətindir. Lakin bucür təsəffür eləyək, bucür düşünəy. Sanki elə bil evladımızı xarici ölkələrin birinə göndərmişik və xəbər bilirik ondan deyir vəziyyətim çox yaxşıdır. Burda mənim işlərim çox yaxşıdır. Burda mənim yaşayışım çox ali səviyyədədir. Hər bir şey mənim arzu elədiyimin də üstündədir. Hər şey yaxşıdır. Bu bizə aramlıq verir. Sadəcə yanımızda deyil. Biz buna görə narahatıq. Bizdən ayrıldı. Quran da bunu bizə deyir. Şəhidlər üçün hər şey yaxşıdır. Sadəcə bir dənə vizdən ayırdılar. İndə Rabbim yorzaqon. Allah yanında ruzlənirlər. Allah onlara elə bir məqamlar verir ki, biz bunları dərk eləyə bilmirik. Quran danışır bunun barəsində. Ən kiçiyi budur. Peyğəmbərimiz vurur, şəhidlərə verilən məqamın ən aşağı zirvəsi budur. Onlar 70 nəfər, əziz qardaşım, bundan öncə qeydlə. 70 nəfər günahkarı özü ilə cənnətə apara bilər. Bu nə deməyindir? günah etmiş bir insanın əlindən tutub cənnətə apara bilər. Bizim arzumuz budur ki, qiyamətdə o əziz şəhidlərimiz bizlər üçün şəfaətçi olsunlar. Allah yanında onlar bizlərin də əlindən tutsunlar, biz günahkar bəndələrin də əlindən tutsunlar. Biz bir ömür şahadətdən danışdıq, amma onlar həyatları ilə, əməlləri ilə şahadəti yaşatdı, sübut elədi. Təsdiq elədi. Onların cücudu bu qədər dəyərlidir buna görə ki onlar şəhadətin mənasını insanlarda dərk elətdirə bildilər, yaşada bildilər və onların valideynləri o qədər dəyərlidir ki, onlar şəhid tərbiyə eləyiblər, şəhid böyüdüblər. Və bunu heç kim istəsə belə bu elə bir zirvədir, bu elə bir məqamdır ki, heç kim istəsə belə onu əldə edə bilməz. Hətta aruzu eləmək belə azdır. Bir çoxlarımız mümkündə arzu etmişdi şəhadəti, amma nəsibimiz olmadı. Çünki bu elə bir şey idi ki, bunu Allah seçib. O şəhidlərimiz tək-tək seçiliblər Allah tərəfindən. Hamısına baxırsan, nuru üzüdüdürlər, fərqlidirlər. Hamısı bir nəslin ən çox sevilən, ən çox dəyərlisi idi. Hansı nəsli danışırsan, hansı şəhid ailələrlə görüşürsən, hamsında ən fərqli evladı idi. Və bu cür idilər ki, Allah onları seçdi və Allah onları dəyərləndirdi. Zaten ömrümüz bir yerdə tamamdır və hərəmiz bir cür bu dünyadan köçürük. Amma Allah istədi ki, onlar elə bir yönləndən dünyadan köçsünlər ki, onlar əbədi yaşar olsunlar. Onlar biz də gedəcəyik. Bizdən sonrakılar onları yaşadacaqlar onları xatırlayacaqlar. Onları əziz tutacaqlar. Onların dəfn etdiyimiz məkanları müqəddəsdir xalqımızsın. Ziyarətgahdır onların evləri müqəddəsdir və ziyarətgahdır onların valideynləri biz üçün müqəddəsdir. Mən Allahdan bütün şəhid valideynlərinə səbir diləyirəm. Bütün yaralı qazilərimizə burada əziz, dəyərli qazilərimiz iştirak edir. Onlara Allahdan şəfa diləyirəm. Bu qazilərimiz ki İc yaralı amiliblar salamat qaydılar. Allah onların da qəzasını, onlardan qəbul eləsin. Çünki İmam Həsən Əskeri Əli (s.a.) buyurur, bir saat vətənin keşiyində durmaq 70 il ibadətdən üstündür. Görün onların dəyəri hardadır? 70 il ibadat edən bir insandan 1 saat vətən xidmətində durmuş insanın 1 saatı üstündür, 1 saatı alidir. Göyün Allah bulara nə qədər dəyər verib. Allah səbir versin. Allah məqamlarını daha da ali eləsin. Allah onların cənnətdəki məvludun mübarək eləsin inşallah. Təşəkkür edirəm söz verdiyinizə və dəvət elədiyinizə görə. Ha, çox sağ olun. Allah razı olsun.